Hafızanızda sonlarda sorup bugün sizlere bir yerde TikTok'ta cihazlanırken bunu rastladım. Zevs'in kardeşi Sedoy onun nömrəsini hamıya göstərib. Yəni ən azından zəng eləyəndə çıxıb. Bu nömrəyi mən də screen eləyib kontaktlarımda götürdüm və bu gün sizlərlə Zevs'lə danışacağıq. Dostlar. İndi buradan salam yazırdım elə. Görək nə yazacaq Zevs. Özə əminəm ki onun nömrəsi çünki qardaşı yayınlayıb hamıya. İndi cavab yazanda göstərəcəm sizə. Hətta istəyirsiniz baxın buradan nömrəyə. Və yaxud ki, ilə baxsanız görəsiniz ki eyni nömrədir. O cavab yazsın. Dostlar belə yazdım özdə. Zevs, salam Zevs necəsən? Yəni belə elədim. Ürək nə yazacaq? Hələ ki bir cavab gəlmir Zevs-dən. Deyəsən nömrəni tərk edib dostlar. Bir iki dəqiqədə gözləyəcəm. Cavab gəlməsə həqiqətən də nömrəyi ləğv edib. Dostlar deyəsən Zevs bu nömrəyi ləğv edib. Baxın buradan. Bilməm yəni. Buradan başım da çıxmır WhatsApp-dan elə dostlar. Cavab yazmadı. Deyəsən nömrəni ləğv edib. Neyse dostlar, sağ olun. Gələcək videolarda görüşərik.